Laçın dəhlizinə alternativ yeni yol ilə əlaqədar bənd strateji əhəmiyyətlidir. Sözü gedən bəndin 10 noyabr 2020-ci ildə qəbul olunan üç tərəfli sənədə salınması Prezident İlham Əliyevin diplomatik məharəti, uzaq görənliyidir. 10 noyabr 2020-ci il bəyannaməsində açıq aydın göstərilir ki, yeni yol çəkiləcək və 3 il ərzində bu yolun deməli planlaşdırılması və razılaşdırılması təmin edilməlidir. Onu da bildirməliyəm ki, bu bəndi üç tərəfli bəyanata saldıran məhz mənəm. Çünki noyabrın 9-unda son danışıqlar aparılarkən, danışıqlar da Rusiya Prezidenti Vladimir Putin vasitəsilə aparılırdı, Ermənistan rəhbərliyi ilə, o cümlədən Rusiya özü də bu danışıqlarda fəal iştirak edirdi. Mən çox təkid edirdim ki, mütləq bu bənd salınmalıdır. Ermənistanın Laçın dəhlizinə alternativ yolla bağlı təxribatlarının nəticəsiz qalması ilə Laçın şəhərində, eləcə də Zabux və Sus kəndlərində qanunsuz məskunlaşan insanların, Suriyadan, Livandan gəlmiş ermənilərin oradan çıxması məsələsi gündəmə gəlir. Onların orada qalması əslində hərbi cinayətdir. Çünki bütün o Ceneva konvensiyaların qaydalarına ziddir. İşğalçı ölkə işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma apara bilməz. Bu hərbi cinayətdir. Və bəlkə də orada yaşayanlar, Suriyadan, Livandan gəlmiş ermənilər bunu bilmirlər. Amma Ermənistan rəhbərliyi bunu yaxşı bilir. Ona görə oradan bəzi indi xəbərlər gəlir ki, biri deyir ki, mən çıxmayacağım, biri deyir ki, mən çıxmayacağım. Özləri bilər. Onlar hərbi cinayətkardılar. Yenə də bizim səbrimizi sınağa çəkməsinlər. Öz xoşu ilə oradan çıxıb geçsinlər. Hara gedirlər bizi maraqlandırmır. Hadisələrin axarı bir daha onu göstərdi ki, Azərbaycan üzərinə götürdüyü bütün öhdəliklərə sadiqdir. Azərbaycan həm hərbi müstəvidə, həm siyasi müstəvidə, həm də ki, diplomatik siyasi müstəvidə, ayrıca olaraq diplomatik müstəvidə uğurlar qazanmaqdadır. Bu baxımdan hesab edirəm ki, alternativ dəhlizin çəkilişi bütövlükdə regionda kommunikasiya imkanlarının genişləndirilməsi ilə yanaşı birgə bəyanatda nəzərdə tutulmuş digər şərtlərə də effektiv əməl olunması üçün əlavə stimul yaradacaq. Laçın şəhərinin Sus, Zabux kəndlərinin sakinləri yaxın zamanlarda öz doğma yerlərinə qaytarılacaq. Prezident İlham Əliyev bununla bağlı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə göstəriş verib. Bugün yeni geosiyasi reallıqlar kontekstində həm də dəhlizlər məsələsi prioritet təşkil edir. Alternativ yolun istifadəyə verilməsi həm də Zəngəzur dəhlizi kontekstində də dəyərləndirilə bilər və Azərbaycan məhz dəhlizlər məsələsində onların hüquqi rejimlərinin müəyyən olunmasında vahid yanaşmanın tərəfdarıdır. Əgər Ermənistan tərəfi Zəngəzur dəhlizinin çəkilməsi və istifadəyə verilməsi prosesində vergi və gömrük prosedurlarını irəli sürəcəksə və maneələr törədəcəksə, eyni yanaşmanı Azərbaycan alternativ yolda da tətbiq edə bilər və bu Azərbaycanın prinsipiallığını nümayiş etdirir. Dünya eyni zamanda Qarabağda yaşayan ermənilər fərqindədir ki, Azərbaycandan ancaq xeyir gələ bilər. Bu xeyrin adı sülhdür, rifahdır. Ayşəm Rüstəmova, Emil Həsənzadə, ASTV Xəbər.